Kherson vilayətində Dnepr çayı üzərində yerləşən Antonov körpüsünün partladılmasının görüntüləri yayılıb. Rusiya mətbuatının məlumatına görə Rus hərbçiləri Khersonu tərk edərkən Ukrayna silahlı qüvvələri körpüyə artilleriya zərbəsi indirib. Lakin Ukrayna tərəfi düşmən ordusunun qaçarkən körpünü partlatdığını deyib. Qeyd edək ki, Antonov körpüsü uzun müddətdir istifadə edilmirdi. İşğalçılar zirehli texnikalarını Khersondan bərə vasitəsilə çıxarıb.